Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni Sabah A Sosial Tədqiqatlar Mərkəzinin sədir muavini Milli Məclisin deputatı Elşad Mirbəşiroğlu ilə müsahibəni təqdim edir Elşad müəllim. 10 noyabr kapitulyasiya aktının 2 aydan sonra 1 ili tamam olur. Amma Paşinyan hələ də sülh oyunu ilə manipulyasiya edir. Bu hala nə vaxta qədər davam edə bilər erməni başnazir Nikol Paşinyan həmişəki kimi bülev xarakterli mövqə sərgələməkdədir. Onun 2018-ci ildə hakimiyyətə gəlməsindən bugünə qədər Qarabağla bağlı mövqeyində heç bir dəyişiklik olmayıb, Azərbaycan üçün qəbul olunmaz şərtlər daxilində hər zaman sülh danışıqlarına, münaqişənin dinç vasitələrlə həllinə hazır olduğunu bildirirdi. Təbii ki, bu onun öz təfəkkürünün məhsulu deyildi. Ona kənardan verilmiş təlimatlara uyğun hərəkət edirdi. Bir tərəfdən separatçı rejimin Dağlı Qarabağın statusu məsələsində israr edir. Bunun ardınca Azərbaycanla danışıqlara Türkiyə ilə münasibətlərin normallaşmasına hazır olduğunu bildirir. Son nəticədə isə bundan imtina edir. Amma Paşinyan da gözəl bilir ki, olmayan Dağlı Qarabağın heç bir statusundan söhbət gedə bilməz, bu beynəlxalq hüquqla ciddi ziddiyyət təşkil. Həmçinin bu hal BMT nizamnaməsinə qarşı çıxmaq anlamına gəlir.